Mən 2 il bundan öncə bütün qəzetlərimizə bugün indi vətənpərvərlikdən hamıdan danışan demişəm ki, 3-cü səhifədə yazın, Qarabağı unutma. Məni nədən günahla, məni tələmatlandırıblar, məni filan eləyiblər, filan elə etməyiblər, imtina ediblər. Sonra dedim ki, Dağlıq Qarabağ Respublikasının adını çəkməyin, dırnaq arasındır demin. Yazın, siparatçı rejim, işğalçı rejim. Onu da qəbul etmədilər. Onu da qəbul etmədilər. Mən dedim, mən söz verdim ki, 2 il bundan qabaq internet saytını açacağım mən. Açdım. 2 həftədir bu sayt fəaliyyətdədir və Allah eləsin İngiliz, Fransız və Rus dilində, Azərbaycan və Fransız dilində işlədəcək və çox insanlar ora gedəcək. Biz iş görürük. Mən bir Azərbaycanlı kimi deyirəm bunu. Və mən hesab edirəm ki, informasiya müharibəsində mən təəssüflər olsun ki, hərbi mütəxəssisi deyirəm, heç bir şey deyə bilmərəm. Amma informasiya müharibəsində mən hesab edirəm ki, bizim imkanlarımız var ki, biz uğurları əldə edə bilək.